Salam uşaqlar. Bugünkü təzə mövzumuz təzə 7-ci sinfdən olan səhifə 44-cü səhifədə olan Story Time hissəsidir. 7-ci sinifdə. Gən əvvəlcə müəllif haqqında tanış oluq. Mitsə olsa, Turtle Ludwig der müəllif Turtle Ludwig ilə tanış olun. Turtle Ludwig is famous around the world as a speaker and also of numerous children's books. Turtle Ludwig der Çoxu kitabların müəllifi və natiq kimi bütün dünyada məşhurdur. Uşaq kitablarının yenə yəni, müəllifi kimi. Her books teach children to be with others in kinder uh, more caring voice. Onun kitabları ə, daha mehriban, daha qayğıkeş yollarla başqaları ilə əlaqə qurmağı uşancılara öyrədir, yəni aşılayır. He has got many awards for his books. O kitablarına görə çoxlu mükafatlar müəllifədir, yəni çoxlu mükafatlar almışdır alib. What is then you put through the Ludwig. Ə, deməli o Trudl Ludwig tərəfindən yazılmış sizdən daha yaxşı. My neighbor Jake uh, always says that he is better than me at everything. Mənim qonşum Jake hər şeydə məndən daha yaxşıdır. Jake həmişə deyir ki, daha dəqiq tərcümə etdik ki, mənim qonşum Jake həmişə deyir ki, o hər şeydə məndən daha yaxşıdır. Don't get me wrong, man. Ə, yanlış anlamayın. She is great at everything he does, especially sports. Gik o, ümumi şəkildə möhtəşəm və əladır, xüsusilə idmanda. Mi mən not so much deyil. I know I am good at writing stories, playing guitar, but when it comes to basketball. Çox deyil. Mən bilirəm mən hekayələr yazmaqda, gitara çalmaqda yaxşıyam. Basketbola gəldikcə isə ay shit practice is it a lot. Mən onun üçün çox məşq etməliyəm. Jack first annoyed when I was trying to learn how to do layop. Jack iç müddəfə iç deməli iç baxışda məni qıcıqlandırırdı, çünki mən necə Basket atmaq öyrənməyə çalışanda məni ilk, ilk əvvəllər narahat edirdi. Yəni qıcıqlandırırdı. Annoy he narahat etmək, qıcıqlandırmaq mənalar vardı. I hate edirəm. Mənim arzum vardı. I want to play basketball like an, in NBA uh, uh, so I tried uh, trained uh, a lot. Uh, mən uh, basketbol NBA NBA ulduzları kimi basketbol oynamaq istəyirdi. Buna görə də mən çox çalışırdım. When I could finally do a lay up. I got very excited. Mən nəhayət basket ata biləndə mən çox həyecanlı idim. I ran to Jake's house to show him. Və mən Jekin evinə onu göstərmək üçün qaçdım. Hey Taylor, hey Taylor, what's up? Hey Jake, Jake, is Jake soruşdu, nə olub? Look, bax. I can do it. Mən ə, basket ata bilərəm. After I showed him as a move he took the basketball and said, ə, Mən ona hərəkəti göstərəndən sonra o basketbolu götürdü və dedi, "Yeah, well, Bəli, yaxşı. I am sure you can do this. Mənə bunlar gəlsən bunu bacara bilmirdisən. Hə? Zen uh, checked it perfectly. Uh, sonra Jack uh, mükəmməl bir atış etdi. He, could, he couldn't say, uh, he couldn't charge. Uh, Correct job, Tyler. O uh, əla iş olduğunu deyə bilmədi Tyler. Who uh, am I kidding? Mən kimə yalan satdım? mə yalan satıram. Ay, üst mümkünləşdim. I shall never be great at basketball. Mən heç vaxt basketbolda yağ əla olmayacam. Why should I try it? Mən çalışmalıyam. O. Mən ə, nə üçün onu sağdan keçirəm? Nə üçün onu sınağa çəkib? Uh, last year the morning I was showing Shiraz my new music player when I uh, when uh, Jake entered the room keçən çərşənbə axşamı səhər mən e, Şeraza mənim musiqi playerımı göstərirdim necə otağa daxil olanda. O cisət asketə soruşdu o nədir? Taylor'ın music player. Ansat Şeray Şeray cavab verdi ki Taylor'ın musiqi playerdə. Azən uh, he uh, started to talk about all uh, the great things his music player couldn't do. Mine couldn't. Sonra o uh, öz music playerının edə biləcəyi möhtəşəm şeylər haqqında uh, söhbətə başladı, lakin hansı ki mən mənimki bacarmırdı onları. Today we had a math test. Bu gün bizim riyaziyyat testimiz vardı. Məsə hədis subject for me. Riyazət mənim üçün ən çətin fəndir. Uh, my hands get all sweaty when I try to solve math problems. Mənim əllərim bütün dərsində olar ansiz ki mən e, riyazi problem e, riyazi problemləri həll etməyə çalışanda. Uh, do you want to know what, what was uh, was sank taking the test? E, siz bilmək istəyirsiniz ki, test etməkdən daha çətindir nədir? Jazz imecə təsəvvür edin. Zatia asked a check to check my test paper. Müəllim çəkdən mənim test kağızlarımı yoxlamağı xahiş etdi. Tyler, uh, I don't believe you got some of these problems wrong. Mən inana bilmirəm ki, siz uh, bu problemlərin bir neçəsini səhv etmisiniz. Mən inanmıram ki, siz bir neçə burada səhvlər etmisiniz. Onların bir neçəsini səhv etmisiniz. Hissetdi dedi. This test was so easy. Bu test elasan idi. I think I am 5 times smarter uh, than you in math. Mənin zəhnimcə siz uh, riyaziyyatda Mən sizdən 5 dəfə daha yaxşıyam, ağıllıyam riyaziyyatda. Aydan tandasının teacher asks kids to check is each others test. Mən başa düşə bilmirəm ki, müəllimlər nə üçün bir-birinin testlərini uşaqlara yoxluman xahiş edir, soruşur. It is not right. Bu düzgün deyil. Stupid test, axmaq test. Me, axmaq. When I came back home from school, I threw down my backpack and went to my bedroom. Mən ə, evə məktəbdən qayıdanda sə bel çantamı tulladım və otağa getdim. Hey Taylor, called 2 from down. Downstairs, Uncle Kevin is here. E, salam Taylor. Aşağıdan igi çağırdı. Aşağı biləyəklərdən igi çağırdı. E, Uncle Kevin is here. Kevin də burada da to be continued. Davamı olacaq. Bunlar da məhzd ola yeni sözlərimizdir. Osa müəllifdir. Backpack Bel Santosdan nebə qonşudur. Special sosialla yəpbək təkəllili atış, practice məşq etmək. WhatsApp nə olub? Smarter daha aralla. Əgər dərsimizi bəyəndinizsə abunə olmağı unutmayın ki, növbəti videomuzda görüşə bilərik.